Prezident İlham Əliyevi dəstəkləyən siyasi partiyaya səs vermək əhalinin 88% üçün önəmlidir. Əhalinin Prezident İlham Əliyevi dəstəkləməsində səbəblərdən biri onun idarə etməsində sabitliyin tam təmin olunmasıdır. Sorğuya əsasən 95% respondent bu fikirlə tam razıdır. Bunu Oracle Advisory Group təşkilatının nümayəndəsi Vlada Qalan seçki öncəsi sosioloji sorğu ilə bağlı keçirilən mətbuat konfransında dedi. Daha ətraflı desək, ABŞ-nin Oracle Advisory Group təşkilatı Azərbaycanda seçki mühitinin ölçülməsi məqsədilə sosioloji sorğu keçirib. Exit poll 29 iyul 9 avqust tarixlərində baş tutub. Bu, bizim Azərbaycanda exit poll keçirəcəyimiz sadəcə 7-ci seçkidir. Keçirdiyimiz bu sorğu iyul ayının 29-undan avqust ayının 9-una qədər olub. Əyani müsahibələr 3000 respondent arasında keçirilib. Müsahibə prosesində 40 əməkdaşımız iştirak edib. Respondentlərin 10% 70 yaşdan yuxarı, 12% 60-69 yaş, 13% 50-59 yaş, 17% 40-49 yaş, 31% 30-39 yaş aralığındadır. Respondentlərin 42% evli, 33% isə subay idi. Sözügedən təşkilatın nümayəndəsi George Börenbaum isə bildirdi ki, respondentlərin 71% Azərbaycan hazırki vəziyyətinin yüksək olduğunu bildirib. Respondentlərin 20% ölkədə vəziyyəti qənaətbəxş qiymətləndirib, 9% isə cavab verə bilməyib. Sosial duruma gəlincə, respondentlərin 89% Azərbaycanda vəziyyətin yaxşı olduğunu bildirib. Azərbaycanda söz azadlığının olduğunu respondentlərin 85% müsbət qiymətləndirib. Respondentlərin 97% Azərbaycanda insan hüquqlarının qorunduğunu deyib. Onun sözlərinə görə Azərbaycanda seçkidə iştirak edəcək seçicilər ölkənin sosio-iqtisadi baxımından doğru irəlilədiyi qənaətindədir. Keçirilən sorğuda respondentlərin 100% özlərini təhlükəsiz hiss etdiyini, ölkənin terror hücumlarından qorunduğunu bildiriblər. Baxmayaraq ki, onlar qeyri-sabit bölgədə yaşayırlar, amma ölkə olaraq sabitlik şəraitindədirlər. Qarabağ münaqişəsində Azərbaycanın qələbə qazanması da bu istiqamətdə mühüm rol oynayır. Təşkilat nümayəndəsi onu da əlavə etdi ki, sorğu nəticəsində məlum olub ki, 96% iştirakçı Qarabağdakı zəfərin onların seçiminə tam təsir edəcəyini qeyd edib. 70% respondent seçkilərdə Yeni Azərbaycan Partiyasına səs verəcəyini bildirib. 6% Müsavat Partiyasını, 4% isə Real Partiyasını dəstəkləyəcəyini deyib.